Astara rayon polis şöbəsinin və rayon gənclər və idman idarəsinin birgə təşkilatçılığı ilə narkomaniya ilə mübarizə çərçivəsində sağlam həyat tərzinin təbliği məqsədi ilə budo idman döyüş növü üzrə uşaqlar, yeniyetmələr, gənclər və böyüklər arasında klublar arası açıq turnir təşkil edilib. Narkomaniyaya yox deyək deviz altında keçirilən turnir başlamazdan əvvəl ulu öndərin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Narkomaniyanın ağır fəsadlarını özündə əks etdirən rəsm sərgisi baxış geçirilib, pandemiya qaydalarına riayet edilməklə təşkil olunan yarışın sonunda qaliblərin təltif olunması mərasimi geçirilib.